avqustun 12-sində saat 15:45-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Tovuz şəhəri Xaqani küçəsi F8 mənzil 26-da zizləmdə mərminin tapılması barədə məlumat daxil olub. Publika az anamaya istinadən xəbər verir ki, məlumata əsasən agentliyin xüsusi mobil çevik əməliyyat və partlazıcı axtaran xüsusi təlim keçmiş itlərdən ibarət kinoloji qrupları və Daxili İşlər Nazirliyinin Tovuz rayon polis şöbəsinin əməkdaşları dərhal həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri və Tovuz rayon polis şöbəsinin əməkdaşları tərəfindən birlikdə yuxarıda adı qeyd olunmuş əraziyə baxış keçirilib. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi polislər tərəfindən mühasirəyə alınıb. Agentliyin mütəxəssisləri tərəfindən aparılan təcili təxirə salınmaz əməliyyat axtarışlar tədbiri nəticəsində bir ədəd tərkibində partlayıcı maddə olmayan boş 82 mm-lik mina atan mərmisi O-832 aşkar olunub. Götürülərək agentliyin mərkəzi məhv etmə ərazisində daşınıb.